Belə bir şirkətdir bunlar. İkisinin də ofisi yanaşılır. Məni Bakıda Üzeyir Şahlıq Sarayının yanında 9-cu mikrorayonda olan ofisində qəbul etdi. Və orada hiss etdim ki, o katibələr, işçilər müvəqqəti olaraq gətirilmiş işçilərdir, mühafizəçilər. Çünki otaqların yerin zadını da bilmirlər. Bunu demək də məqsədim odur ki, bunlar hərəni bir ofisdə, bir yerdə qəbul edirlər, fırıldaqla məşğullar. Kanalımıza müraciət edən Şamaxı rayon sakini Alışan Zülfüqarov bildirir ki, Prezidentin sərəncamı ilə çəkilən yolda iştirak etmək üçün Tunay Açıq Səhimdar Cəmiyyətinin rəhbəri olduğu bildirilən Qurban və Zaur adlı şəxslə danışaraq müqavilə imzalayıb. Lakin işlər bitsə də o və digər çalışanların əmək haqqı verilməyib. Vətəndaş məsələ ilə bağlı şirkətə getdiyini, lakin apardığı müşahidələrə əsaslanaraq əməkdaşların oranın çalışanı olmadığını, sadəcə görüntü üçün oraya gətirildiklərini qeyd edib. Fevral ayında Qurban adlı şəxslə telefonda zəngləşərək, onun mobil nömrəsini də sizə göndərəcəm, zəngləşərək Rusiya yolunda təzə çəkilən, prezidentin qərarı ilə çəkilən Rusiyat yolunda öz traktorumla, buldozer traktorumla işləməkdən ötürü getdim, müqavilə, həmin bu müqavilə əsasında orada işlədim. Və bir ay müddətində, mart ayının 7-sinə qədər işlədim. Orada imkansız şəraitdə yaşamağımıza, dadımıza baxmayaraq, o işin bir ayın mən yerinə yetirdim. Oradakı iş yoldaşlarımla, mənim kimi operatorlarla, qredin sürən operatorlarla, fəhlələrlə birlikdə o işi yerinə yetirmişəm. Həmin iş vaxtında da Qurbanla Zaur adlı şəxs dəfələrlə Range Rover maşınla gəlib oraya. Qurbanla danışmağıma baxmayaraq, müqaviləni mən Zaurla, Zaur Mirzeyev adlı şəxslə imzalamışam. Bunların hər ikisi şirkət rəhbəridir. Tunay Açıq Səhmdar Cəmiyyəti. MMZ-nin şirkətidir. O birisi deyəsən, bir Tunay, bir Tunay 2, belə bir şirkətdir bunlar. İkisinin də ofisi yanaşılır. Məni Bakıda Üzeyir Şahlıq Sarayının yanında 9-cu mikrorayonda olan ofisində qəbul etdi. Və orada hiss etdim ki, o katibələr, işçilər, müvəqqəti olaraq gətirilmiş işçilərdir, mühafizəçilər. Çünki otaqların yerin zadını da bilmirlər. Bunu demək də məqsədim odur ki, bunlar hərəni bir ofisdə, bir yerdə qəbul edirlər, fırıldaqla məşğullar. Vətəndaş məsələ ilə bağlı aidiyyatı qurumlara müraciət etsə də nəticə görməyib. Zaurla Qurban deyir ki, bizim prezident aparatında qohumumuz var. Bunların o həmin şirkətə də gedib girməyində doğrudan da qohumlar olduğunu əlamətidir ki, o şirkətdə hər adam iş götürə bilmir. Yevraskon şirkətindən o işi alıb 5 kilometr ərazini buna vermişdilər. Həmin şirkətin də mənim qarşı işçilərin adları da məndə, telefon nömrələri də məndədir, bir-birimizlə əlaqə saxlayırıq. Özü heyf ki, karantin olduğuna görə biz bir yerə cəmləşib şikayət edə bilmirik. Şikayətimizi də parakəndə şəkildə bildiririk, ona da heç kəs cavab vermir. Qanuni ünvanları yoxdur. Xutor dairəsində də onların hərəsinin bir ofisi var. Qazax rayonunda da onların vergi ünvanı oradadır. Məktub göndəririk, oradan da cavab gəlir ki, burada yaşamırlar. Vöyünü ora açdırır bunlar, da vöyünü? Onların vöyünü, bəli, ora açılır. Göygöldə də bunlar şirkəti var, Göygöldə də nəsə zavod tikirlər. Yəni, bunların ünvanını tapmaq olmur. Özü fakt ki, yaşadıqları yer Xutor dairəsində mən gedib onları görmüşəm. Mənim 5000 manat əmək haqqımı vermirlər. Dəfələrlə 161 korrupsiya idarəsinin 161 qaynaq xəttinə yüzlərlə dəfə zəng etmişəm, o haqda düşə bilməmişəm. Çünki orada yararsız musiqilərlə baş ağrıdırlar, ona düşmək olmur, mümkün deyil. 142 sosial müdafiə fondunun xəttinə nəhayət bir dəfə düşmüşəm. Onlar da deyir, bizlik deyil, git başqa yerlərə müraciət elə. Məhkəməyə şikayət etmək istəyirik, məhkəmədə də ünvan tapılmır ki, o adamların ünvanına sənət göndərilsin ki, bu məhkəməyə cəlb olunsun. Ona görə yerlərini tez-tez dəyişirlər. Şikayətçi kanalımız vasitəsilə ölkə başçısı İlham Əliyevə müraciət edir. O, bu məsələnin araşdırılmasını və çalışanların əmək haqlarının verilməsini xahiş edir. İstəsəniz, əlaqə də saxlayıb, nömrələrini də verə bilərəm. Ümidimiz kanalımız vasitəsilə prezidentə çatdırmasıdır ki,
bu fırıldakçıların öhdəsindən gəlsinlər. Bizim öz zəhmət haqqımızı, heç kəsdən pay tələb eləmirik, bir şey tələb eləmirik. Biz öz haqqımızı, halal zəhmətimizi tələb edirik. 3 milyon, 4 milyon pulu götürüb heç kəsə də 1 manat vermirik. Bugünə qədər də 1 manat almamışam və o iş yoldaşlarım da almayacaq. Hamısının adından xahiş edirəm, bunlar haqqında ölçü götürülsün.